Bu ilin noyabr ayında Azərbaycana 170 minə yaxın əcnəbi şəxs gəlib ki, bu da ötən ilin eyni dövrü ilə müqayisədə 25% çoxdur. Bunu Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyinə əsr edilmiş Azərbaycan Turizm Sammiti 2023 tədbirində Dövlət Turizm Agentliyi yanında Azərbaycan Turizm Bürosunun Tədqiqat və İnkişaf Departamentinin rəhbəri Nicat Abbaslı bildirdi. Cari ilin yanvar-noyabr dövründə 1 milyon 890 mindən çox əcnəbi vətəndaş ölkəyə gəlmişdir. Bu ölkələrin əsas payı Rusiya, Türkiyə, İran, Hindistan, Gürcüstan, Pakistan, Özbekistan, Qazaxıstan kimi ölkələrin payına düşür. Ümumiyyətlə baxsaq, əvvəlki ilin eyni dövrlə müqayisə etdikdə 30% artım vardır. Nicat Abbaslı qeyd etdi ki, pandemiyadan əvvəlki dövrlə müqayisə aparsaq görərik ki, ölkəmizə Türkiyə, Özbekistan və Qazaxıstandan turist gəlişi artıb. Turizm xərclərinə baxsaq isə, mən daha müsbət dəyərləndirərdim. Çünki 2019-cu ilə müqayisə etsək, turizm xərcləmələrində bəli, azalma gəlmə sayına müqayisə etsək, bu azalma daha azdır, yəni bu boşluq daha azdır. Lakin eyni zamanda daxili turizm burada ön plana çıxır. Daxili turizmdəki turist xərcləmələri həm turist səfərlərin sayı artmışdır, həm də turizm xərcləmələri kifayət qədər artmışdır. Bunun nəticəsində ümumi turizm xərcləmələrinə baxsaq, 2022-ci ilin 9 ayına müqayisə etdikdə cəmi turizm xərcləmələri 60%, 2019-cu ilin 9 ayına müqayisə etsək isə 6% artım müşahidə edilir. Qeyd edək ki, Bakıda keçirilən turizm sammitində 2023-cü il ərzində turizm sahəsinin inkişafı üçün görülən işlər, o cümlədən 2023-2026-cı il üçün turizm inkişaf strategiyasının hazırlanması kimi məsələlər müzakirə olundu.